Bəzi qardaşlar deyirlər ki, bu mənhəc haqqında olan məsələlər var, biz ora qarışmırıq. Bu barədə mövqe nədir? Elhamdülillah, siz necə yəni qarışmırsan? Necə yəni bu mənhəc məsələləri dindir. Necə yəni qarışmırsan? Yəni, bu, bilirsiniz, belə mövqe nə vaxt düzgün olar, deyəsən, mən qarışmıram. Məsələn, şəxsi məsələlərdir. Bir nəsə maşınla ixtilafı düşüb birinə, durub bunu dəvətə aid eləmək düzgün deyil. Aydındır? Hə, o məsələləri biz qarışmırıq, şəxsi məsələlər qarışmırıq. Lakin o vaxt ki, dini məsələlərdir, söhbət əqidə, bizim mənhəcdən gedir. Necə yəni, sən deyirsən, mən qarışmıram, oturmursan qıraqda belə. O qarışmaq deyil, o təhlükəli mövqeydir. Səhvdir o fikir. Necə yəni qarışmıram? Burada əqidə mənhəc söhbəti gedir. Şəxsi məsələlər olsaydı, hə, məsələn, o da adam var ki, şəxsi problemləri var kimdənsə. Biz qarışmırıq, salam. Qarışmırıq, amma dini məsələ olsa, mənhəc məsələsi olsa, bu sənin dinindir. Sənin söhbətin dinindən gedir. Bizim söhbətlər nədir? Hakimiyyə məsələsində, bizim söhbətlər təkfir məsələsidir. Bizim söhbətlər cihad məsələləridir. Şəriətlə, şəriət olmayan şüarlar. Bizim söhbət bidətçilərlə, hizbilərlə, xavariclərlə.